Salam, hər vaxt xeyir olsun. Masazırda 569 nömrə avtobus dayanacağına yaxın belə bir iki otaqlı həyət evi satılır. Biz hazır evin həyətindəyik. Yəni gördüyünüz kimi evin zirzəmisi var. Daşla həyət döşənib. Rahat içəri 2 dənə maşın girir. Su krantı qoyulub. Kombi aparatı qoymaq üçün yeri var. 7 daş hündürlüyündə tikilib. Biz qalxırıq evin içərisinə. Mətbəxlə dəhliz istepoldur. Bura mətbəxidir. Yəni tamamı işlər gedir. 2 otaqdır. 2 daşdan tikilib. Qapılar qoyulacaq. Bura bir otaqdır. Kombi sistem yerləri qoyulur. Döşəməsi laminatdır. Bura sanitar qoyuşağıdır. Dediyim kimi tamamlama işləri gedir. Bu da ikinci otaqdır. Torpağın çıxarışı var, kənd təsərrüfatıdır. Çıxarışda qiyməti 53 min manatdır. İki otaqdan ibarətdir. Masazırda yerləşir.